Masallar rayonunda baş veren bəzi özbaşınalıqlarla bağlı redaksiyamızda bir çox məlumatları işıqlandırmışıq. İndi isə sizə Masallı Məktəbində qanunsuzluqla bağlı daha bir video sujeti təqdim edəcəyik. Sabiq oxucularımız xatırlayar. Media TV Az Xəbər portalı bu ilin fevral və aprel aylarında Masallı rayonu Şıxlar kənd 2 saylı ümumi orta məktəbində adları ştat cədvəlində getdiyi halda işə çıxmayan işçilərdən söz açmışdı. Əvvəli burada Masallı məktəbində ölü canlar, fotofakt, yaşına və müəllim adına yaraşmayan uyğunsuz hərəkətləri ilə gündəm olan, fevralın 8-dən işə çıxmağa üzü olmayan bununla belə, adı işdə gedən bioloji coğrafiya müəllimi Əzizov Əjdər Əlbalıoğlu ilə açılan həmin siyahı məktəbdə işə çıxmayan başqa ölü canlar da əlavə olunmuşdu. Etibarlı mənbə həmçinin məktəbin işə davamiyyət tabeliyindən bəzi səhifələrin fotosürətlərini redaksiyamıza yollamışdı. Həmin səhifələrdən görünür ki, bəzi işçilərin adlarının qarşısında ayrı-ayrı iş günlərində və hətta iş həftəsi boyunca işə gəlib getdiklərini təsdiqləyən imzaları yoxdur. Bu mövzuda qələmə aldığımız əvvəlki məqalələrdən ayrı-ayrı ştatların altını çızırıq. Bu, naqislik onun göstəricisidir ki, yaxşı halda səhlənkarlıq ucbatından tabel intizamına riayət edilmir. Pis halda isə işə çıxmayan işçilərin haqq etmədikləri maaşlar yazılır. Əgər tabel intizamına riayət edilmirsə, bəs direktor hara baxır? Yox, işə çıxmayan işçilərin haqq etmədikləri maaşlar yazılırsa, deməli məktəb direktoru ölü canlar saxlayır. Əlbəttə ki, Təhsil Nazirliyini və Lənkəran Astara Regional Təhsil İdarəsini bu məsələyə münasibətini rəsmi sorğular vasitəsilə öyrənməyə çalışmışdıq. Saytdan məqalənin və təqdim olunan fotofaktın işə davamiyyət cədvəlinin çıxarışlarını 28.04.2023-cü il tarixli 12.45 sayılı müşahidə edici məktubumuzla Lənkəran Astara Regional Təhsil İdarəsinin rəisi cənab Elxan Nəcəfova göndərmiş, məlumatın araşdırılması və nəticə barədə redaksiyanın məlumatlandırılmasını xahiş etmişdik. Elxan Nəcəfovun Mendeleyev cədvəli Lənkəran Astara Təhsil İdarəsi Regional Məktəblərinin işə davamiyyət tabelərindəki boş xanaları vətənpərvərlik hissi ilə doludur. İdarədən Media TV Azın redaksiyalarına göndərilən 08.05.2023-cü il tarixli 3.29-35.2.492-2020 sayılı cavab məktəbində Əjdər Əzizovun öz ərazisinə əsasən işdən çıxdığı, işə çıxmadığı aşkarlanan xadimə Rəvanə Ələkbərovan isə 21 noyabr 2022-ci il tarixindən nəvəsinin müalicəsi ilə əlaqədar məktəb rəhbərliyindən icazə aldığı bildirilmişdi. Üstəgəl, Ələkbərovanın həmdə vətən müharibəsi iştirakçılarının anası olduğu xatırladılmışdır. Məsələ burasıdır ki, Əkbərova ötən ilin noyabr ayının 21-dən etibarən 3 gün deyil, ayın sonuna kimi işə çıxmamış. Noyabr ayında Həmidə Səfərovanın tabelə imza atmadığı 2, Vərana Rizayevanın 3 və digərlərin kəsirdə qalan iş günlərinə aydınlıq gətirilməmişdir. Bəyən, adlarını çəkdiyimiz digər şəxslər də vətən müharibəsi iştirakçılarının qohumlarıdır. Vətən müharibəsinin 10 minlərlə iştirakçısı vardır. Onların hamısının özlərinə və qohumlarına şamil olunan rəsmi imtiyazlardan hamımızın xəbərimiz var. Elələri hər ay 3-5 gün bir həftə işə çıxmasalar, ölkənin sosial-iqtisadi vəziyyəti necə olar? Araşdırılmalıdır. Bəlkə məktəb rəhbərliyi maaş vaxtı çatanda cədvəlin boş yerlərini doldurub, kəsirdə olan günlərin pulunu işçilərlə bölüşüb. Bu günlərdə Media TV Azın xəbər portalı redaksiyasına sözü gedən məktəb üzrə bu ilin fevral-mart aylarına aid işə davamiyyət tabelərinin fotoşəkili təqdim olunmuşdur. Görək, Regional Təhsil İdarəsi bu tabeldəki 2023-cü ilin fevral ayı üçün olan kəm kəsirə hansı donu geyindirəcək? Bu, onu sübut edir ki, məktəbdə işlər tam qaydasında deyil. Redaksiyamızı məlumatlandıran mənbə digər aylarda da belə boşluqların olduğunu və digər aylarında işə davamiyyət cədvəlinin redaksiyamıza təqdim edəcəyini bildirib. Araşdırmamız davam edir.